Realdasız. Kentdən şəhərə yarmarkasına artıq start verilib. Yarmarka həftə sonları şənbə və bazar günləri keçirilir. Yarmarkanın keçirilməsində məqsəd əhalinin yerli məhsullara olan tələbatının ödənməsidir və burada fermerlərə də bir çox imkanlar yaradılır. Belə ki, onlar birbaşa bazara çıxa bilirlər. Qeyd edim ki, burada 70-dən çox, daha doğrusu 100-dən çox fermerin 70-ə yaxın çeşiddə qida və kənd təsərrüfatı məhsullarını biz bu yarmarkada müşahidə edirik. Bu və digər məlumatlarla bağlı daha ətraflı Aqrar Tədarük və Təcizat Açıq Səhmdar Cəmiyyətinin mütəxəssisi Qalib Bəhrəmov bizə məlumat verəcək. Xoş gördük. Artıq yarmarka öz işinə başlayıb. Ətraflı məlumatlarınızı alaq. Hansı ərazilərdə təşkil olunub? Hər kəs salamlayıram. Doğru qeyd etdiniz, bugün və sabah Kənd Təsərrüfat Nazirliyi tərəfindən Bakı və Abşeron ərazisində 3 fərqli ünvanda kənddən şəhərə həftə sonu yarmarkalar təşkil olunur. Yarmarkaların ünvanını istəyirəm izləyicilərin diqqətinə çatdırım. Yarmarkalar Bakı şəhərində Nərimanov rayonu ərazisində Gənclik metrosunun yaxınlığında və Binəqədi rayonu ərazisində Süleyman Sani Axundov küçəsi 5B ünvanında keçirilir və Abşeron rayonu ərazisində isə Xırdalan şəhəri Heydərliyə prospekti 41A ünvanı baş tutur. Ümumiyyətlə, karantin qaydalarına, tələblərə necə riayət olunur? Qeyd edim ki, yarmarkada pandemiya şəraiti özünü qaydalarda da əks etdirir və hal-hazırda yarmarka keçirilən ünvanlar, yarmarka keçirildiyi müddətdə dezinfeksiya işləri aparılır burada. Daha sonra həm fermerlərə, həm də ziyarətçilərə tibbi maska, tibbi spirt və s. verilir. Qapıdan yarmarkanın girişindən içəri keçərkən onlar artıq tibbi spirtdən istifadə edirlər. Həmçinin yarmarka ərazisində də vətəndaşların sosial məsafə saxlamasına xüsusi diqqət ayrılır. Fermerlərə yaradılan imkanlardan istəyərdim danışasınız. Hansı şərait yaradılıb fermerlərə? Kənddən şəhərə yarmarkalarında iştirak edən fermerlər heç bir ödəniş etmədən piştaxta, tərəzi, yer və digər ləvazimatlarla və avalanlıqlarla təmin olunurlar. Həmçinin məhsullarını yarmarkalara çıxarmaqda çətinlik çəkən fermerlərə də logistik dəstək göstərilir. Onların məhsulların yetişdirildiyi yerdən, təsərrüfat sahəsindən birbaşa Bakıya qədər daşınır. Biz orada qiymət tablosunda müşahidə edirik. Ümumiyyətlə, qiymətlər necədir, necə dəyişir? Bir qurum olaraq fermerlərin qiymət tənzimlənməsinə qarışmırıq. Qiymətlərin hər birini fermerlər özləri təyin edirlər. Sadəcə biz fermerlərə tövsiyə edirik ki, onlar üçün necə ki, belə bir ödənişsiz şərait yaratmışıq. Onlar da qiymətdə bunu nəzərə alsınlar. Burada bunun nəticəsindədir ki, fermerlər qiymətləri daha münasibdir. Burada məhsullar daha münasib qiymətə satılır. Çox sağ olun, təşəkkür edirik ətraflı məlumat üçün. Bəli, yerli məhsullara tələbat çoxdur. Hələ yarmarka bugündən öz işinə başlayıb. Bizim çatdıracağımız məlumatlar bunlar idi. Realda qalın.